بسم الله الرحمن الرحim. Elhamdülillahi Rabbil alemin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhli beyti, əsabələrin üzərində olsun. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Gözəl şey. La tahqiranna minəl ma'rufi vəl ihsani və sadaqati şeyən. Yaxşı əməl, insanlara əl tutmaq, sədaqə, heç zaman buna aşağı gözlən baxma. Demə azdır, subhanallah. Nəyə imkanı var onu et. Bəzi insanlar deyirlər, onsuz da bu əməl balaca bir əməldir, yüngül bir əməldir, sədaqə onsuz da mənə çox vermək imkanım yoxdur, şeytan neyini tərk etdirir. Xeyr, heç zaman deyir, yaxşı əmələ, yaxşı işə göz ardı baxma, sədaqəyə göz ardı baxma, balaca bir əməl kimi baxma, yəni az da olsa onu yerinə yetirməyə çalış. Fəyənbəq lilmu'min, möminə üzərində düşən odur ki, xeyr işlərdə heç zaman ona göz ardı baxmasın. Nəyə imkanı var onu etsin, subhanallah. Həmçin şər işlərdə də deməsin ki, bu yüngüldür, çəkinsin, la ilahe illallah. Çünki mömin bilmir, hansı savabına görə cənnəti qazanacaq, la ilahe illallah. Və bilmir, hansı günahına görə Allahın qəzəbinə düşər ola bilər. Demək ki, bu yüngül günahdır, balaca bir günahdır və yaxdır. Ona görə nədir? Əksinə, hər zaman az da olsa yaxşı əməli etməyə çalış. Baxın deyək ki, İbn-i Qeyyim gözəl bir söz. Fə innəl əbdə, əgər bir qul, idə əxləsat niyyətəhu lilləyi tealə, niyyətində səmmi olarsa, la ilahe illallah. Yəni, mən bu əməli Allah üçün edirəm. Az, çox, fərqi yoxdur. İnsanlar eşitdirmək üçün deyil, göstərmək üçün deyil və ya desinlər ki, bu səxavətlidir. Yox, Allah üçün. Və kənə qasduhu və həmmuhu. Onu ancaq bir məqsədi var. İstəyi arzusu nədir? Subhanallah. Allahın razını qazanmaq. Allah üçün edirəm. Kəna Allah mə'ə. Əgər belə olarsa, Allah onunladır. Çünki nədir altı Quran-ı kəmdə? Kimlərə bərabərdir? Allah təala Quran-ı kəmdə buyurur. Vəl-ləzina hum muhsinun. Yaxşı əməl sahibləri. Subhanallah. Onu gör nədir? Təqva sahibi. Yəni Allahdan qorxanlar və yaxşı əməl sahibləri. Ona görə də mömin hər zaman niyyətini, bir əməli Allah üçün etməlidir. Allah təala onun o əməlini az da olsa bərəkətləndirər, subhanallah. Allah dərgahında o qədər uca olar ki, onun əməli. Çünki Allah təala nədir? Kərəm sahibidir, səxavət sahibidir. Hər bir insan ancaq məqsədi, qəsdi, niyyəti Allahın razını qazanmaqdırsa, o yaxşı əmələ davam et. Sən Allahın ən sevimli bəndələrindənsən, subhanallah. Uca Allah təala bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin, dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Amin.